Hər vaxtınız xeyir olsun. Vətəndaşlarımızın şikayətləri əsasında hazırlanan problem verilişində xoş gördük. Əgər siz də qarşılaşdığınız problemin verilişinizdə işıqlandırılmasını istəyirsinizsə, bizə məktubla müraciət edin. Nərimanov rayonu Əhməd Rəcəbli 221 ünvanına göndərdiyiniz məktubda probleminizlə birlikdə mütləq adınız, soyadınız və əlaqə telefonunuzu qeyd etməyi unutmayın. Həmçinin bizim 055 510 0202 qaynar xəttimizlə də əlaqə saxlayaraq şikayətinizlə bölüşə bilərsiniz. İndi isə efirimizdə yayımlanacaq süjetlərin anonslarına diqqət edək. Sizi pirşağı çimərliyindən çəkindirəcək görüntülər. Ağcıbədili fermerin problemi problemdə həll olundu. Lift problemi yaşayan Sumqayıt sakinləri. Ölkəmizə yay fəsli daxil olub. Azərbaycan Milli Elmlər Akademiyasının Şamaxı Astrofizika Rəsədxanasından verilən məlumata görə yaz bugün saat 8:24-dən etibarən yay fəsli ilə əvəz olunub. Və təbii ki, yay aylarında bizim ən çox üz tutduğumuz yerlərdən biri çimərliklərdir. Amma təəssüf ki, Xəzərin Pirşağı ərazisində heç də xoşa gələn mənzərə hökm sürmür. Həmkarım İlkin Abbas sözü gedən məkanda olub. Çətin ki, bu mənzərədən, bu dəhşətli görüntülərdən sonra kimsə qızılqumu ilə məşhur olan Pirşağıya dənizə gəlmək istəsin. Yay fəslində üst tutduğumuz məkanlar arasında dəniz kənarı yerlər xüsusi yer tutsa da, amma bəzi çimərliklərdə vəziyyət heç də ürək açan deyil. Bu dəfə qarşılaşdığımız mənzərə üçün isə ürək açan deyil sözü çox cılız səslənir. Boru vasitəsilə axıdılan suyun çirkli olduğunu demək üçün hansısa analizə ehtiyac yoxdur. Necə deyərlər, görünən kəndə nə bələdçi? Buradakı mövcud vəziyyət göz önündədir. Gördüyünüz kimi qəsəbənin kanalizasiya və çirkab suları birbaşa olaraq Xəzər dənizinə məhz bu şəkildə axıdılır. Və burada ən dəhşətli məqamlardan biri də odur ki, olduğum bu ərazidən təxminən 300 metr irəlidə insanlar çimərlikdədirlər və dənizdən istifadə edirlər. O dənizdən ki, kanalizasiya suları birbaşa olaraq ora axıdılır. Pirşağı qəsəbəsində 42-ci dalğan adlanan ərazidə kanalizasiya sularının birbaşa olaraq dənizə axıdılması yaxınlıqda yerləşən obyekt sahibləri və bağ sakinlərini ciddi narahat edir. Buna baxmayaraq hələ də həyatını riskə atıb dənizə gəlməkdə davam edənlər var. Biz ailə ilə gəlib istirahət eləyə bilmirik. Çirkab sular axır dənizə, bakteriyalar, xəstəliklər, dəri xəstəliyi yarada bilər. Ona görə biz qorxuruq gəlib istirahət eləməyə. Qışda yəni bütün günü karantin vaxtı evdə olmuşuq, istəyirik istirahət eləyə, ailə ilə uşaqlarla gələ bilmirik. İyi gəlir dənizdən, girib suya uşaqlar çimə bilmir. Həmişə biz bura gəlirik də, bura bağdır, yaxındır ona görə, həm də bizə yaxındır bura, öyrəşmişik. Həmişə hər il bağlı olurdu burada. Çimərliklər bərbad gündədir, indi bu saat dalğadır, o qədər də görsənmir. Su durulduqca, özünüz də belə çıxmasını görsəz, heç kim dənizə girə bilmir, heç kim də girməyəcək. Bütün bu gördüklərimizdən nəticə olaraq deyə bilərik ki, Xəzər dənizi bu minvalla xəstəlik mənbəyinə çevrilir. Bununla belə, ərazidə çəkiliş apardığımız zaman şahid olduq ki, bəzi vətəndaşlar çimməyə, bəziləri isə balıq tutmağa gəlir. Belə sulardan tutulan balıqların yeyilməsi də birbaşa olaraq təhlükədir. Ərazidə olanlar deyir ki, keçən il belə problem yaşanmasa da, bu il axan suların yaratdığı axın çimərliyə gedən yolu da keçilməz edib. Görürsünüz özünüz, bura heç kim gəlib çimməyə, min cür xəstəliyi ola bilər bir iki gün. Qaldı ki, yola bu yol gündə hər il qışı dağılır, özümüz öz vəsaitimizə düzəltirik. Yəni, bu nə, heç kim bir maraqlanmır ki, yəni, nə ola bilər bunun axırı? Dənizin suyu yamyaşıl. Yəni, onu da kim gəlib çiməcək bir dənə bu hissədir? İndi bir gün biraz ləpə var, bir ləpə olmayanda vaxşı bulur, olur, yamyaşıl. Bir sözlə, göz görə görə Xəzər ekoloji fəlakətlə üz-üzə qalıb. Məsələ ilə bağlı ərazi üzrə məsul qurum Sabunçu rayon icra hakimiyyəti ilə əlaqə saxladıq. Şöbə müdiri Elşən Həsənli dənizə axıdılan suların qrund suları olduğunu bildirdi. Qeyd olunan məsələ ilə bağlı Sabunçu rayon icra hakimiyyəti tərəfindən və aidiyyəti qurumlara dəfələrlə müraciət olunub. Məsələ tərəfimizdən nəzarətdə saxlanılır. Onu da qeyd etmək istərdim ki, əraziyə axıdılan su kanalizasiya suyu, çirkab suları deyil, yalnız qrund sularıdır. Ekoloji
Ekologiya ve Təbii Sərvətlər Nazirliyindən mövcud problemlə bağlı münasibət öyrənməyə çalışdıq. Dövlət Ekologiya Təhlükəsizliyi Xidmətinin rəis müavini Ramal Bağırov problemin qısa zamanda aradan qaldırılması üçün bir sıra işlər görüləcəyini dedi. Pirşah qəsəbəsində çirkab suların Xəzər dənizinə axıdılması ilə bağlı daxil olmuş şikayət araşdırılıb. Araşdırma zamanı məlum oldu ki, həmin çirkab sular mənbəyini Zabrat gölündən götürür. Nəzərinizə çatdırmaq istəyirəm ki, həmin çirkab sularının idarə edilməsi istiqamətində alternativ variantlar fikirləşilir. Qısa zamanda idarə olunması, həmin çirkab sularının təmizlənərək Xəzər dənizinə axıdılması üçün müvafiq işlərə başlanacaqdır. Problemin tezliklə həllini biz də gözləyirik. Şəninə şeirlər yazılmış, nəğmələr qoşulmuş Xəzərimizi belə vəziyyətdə görmək heç kimə xoş deyil. Əslən Laçından olan, sonradan isə Ağcabədi rayon Ağgöl Milli Parkının ərazisində məskunlaşan Səddam İbrahimov verilişimizə müraciət edib. Vətəndaşın şikayətini Şəbnəm Xeyrulla işıqlandırıb. Ağcabədin rayon Ağgöl Milli Parkının ərazisində yaşayan İbrahimovlar ailəsi Laçın rayon Oğuldərə kəndindəndir. Deyilən ərazidə cəmi 6 ev var. Lakin o evlərdə yaşayanların əksəriyyəti yaşanan su probleminə görə köçməli olub. Şikayətçi İbrahimovlar ailəsi isə problemin öhdəsindən çətinliklə də olsa gəlməyi daha üstün tutub. Çünki ailə həmin ərazidə heyvandarlıqla məşğul olur. Burada yaxında 1 kilometr məsafədə artizan var. Əgər oradan bizə köməklik olunsa, su çəkilsə, susuzluq problemimiz aradan qalxar. Belə deyək ki, həm sakinlər özü, burada yaşayan 6 ailə, bütün ailə üzvləri, hamısı susuzluqdan, içməli sudan əziyyət çəkir. Həmsinin də burada belə deyək ki, mal heyvan saxlayırıq. Hamısı susuzdur bu dəqiqə. Su tapırıq, suyumuz aralıdır. Gətirə bilmirik, gücümüz çatmır. İndiyə qədər, nə bilim, gücümüz vardı, hərəkətimiz vardı, qolumuzu da gətirdi, indi gətirə bilmirik. 80 yaşında arıb adam, gücüm çatmır, qadın qalım. Problemi aydınlıq gətirmək üçün qaçqınların və məcburi köçkünlərin işləri üzrə Dövlət Komitəsinə müraciət etdik. Komitənin mətbuat xidmətinin rəhbəri İbrahim Mirzəyev məsələnin əslində nə yerdə olduğunu izah etdi. Sorğunuzla əlaqədar olaraq bildirdik ki, Laçın rayonunda məcburi köçkün İbrahimov Səddam İmamverdioğlu 2003-cü ildə ailə üzvləri ilə birgə Biləsuvar rayonu 5 saylı qəsəbədə yeni mənzillə təmin edilib. Lakin o, bir ildən çoxdur həmin qəsəbədən gələrək Ağcabədi rayonu Ağgöl Milli Parkı ərazisində məskunlaşıb. Onun su ilə bağlı yaranmış problemi Dövlət Komitəsinin yerli nümayəndələri tərəfindən araşdırılıb və aradan qaldırılıb. Qeyd edilən ünvanda müvəqqəti məskunlaşmış ailələrin istifadəsi üçün yaxınlıqdan keçən ərazidən suvarma sistemləri idarəsi ilə birgə xətt çəkilib. Yəni artıq İbrahimovların problemli günləri geridə qaldı. İnanırıq ki, bundan sonra da ailənin su ilə bağlı heç bir çətinliyi olmayacaq. Bakı və Sumqayıtda yeni liftlərin quraşdırılma işləri mərhələli şəkildə həyata keçirilsə də, təəssüf ki, hələ də lift problemi ilə üz-üzə qalan sakinlərin sayı az deyil. Və nəzərə alsaq ki, çox mərtəbəli binalarda liftin olması insanların mənzil başına tez və rahat çatmasına xidmət edir, onda liftsizlikdən əziyyət çəkən sakinlərin şikayətinə biganə qalmaq mümkün deyil. Özü də əgər söhbət 12 mərtəbəli binadan gedirsə. 70-dən çox yaşı olan Amalya nənə Sumqayıt şəhəri 3-cü mikrorayon 19B ünvanında yerləşən 12 mərtəbəli binanın 10-cu mərtəbəsində yaşayır. O, hər gün azı 2 dəfə evinə aparan 180 pilləni qalxıb enməli olur. Səbəbi yaşadığı binada 2 liftin olmasına baxmayaraq onların işləməməsidir. Mən 10-cu mərtəbədə oluram. Hər gün bazara dükana getməli olurum. Yaşlı adamam çıxıb düşə bilmirəm. Bəzən baxdan lift keçir, xarab olur, işləmir. Zəng edəndə deyirlər ki, indi gəlir, bayaq gəlir. Gəl çıxan olmuş ki, onu düzəlsin, düşək gedək gələk. Xəstəxanaya mı, bazara dükana mı? Əziyyət çəkirəm, hə. Ayaqlarımız ağır yaşda damıqda. Verilişimizə müraciət edən sakinlər deyir ki, sözü gedən ünvanda yerləşən bu binada illər öncə həm yük lifti, həm də sərinşin lifti yenisi ilə əvəz olunub. Amma yük lifti xarab olduqdan sonra sərinşin lifti yükləndiyindən o da tez-tez sıradan çıxır. Təbii ki, çox mərtəbəli binalarda liftin olması insanların mənzil başına tez və rahat çatmasına xidmət edir. Amma sakinlər bu xidmət üzünə həsrət qalırlar. Bu, azmış kimi pilləkənlərin darısqallığı da sakinlərə əziyyət verir. Lift adam qaldı, knopkanı bastı, xəbər elədi. Dedi ki, 7-ci adamsınız, dedi, 4-cü adamsınız. Liftdə qalan ölməlidir. Nə qədər adam var burada?
Adam mexaniklər var, zəng eləyin göndərin də bəri. Lap xəstəmiz olur, skori gəlir, skori çıxmır 12-ci mərtəbəyə. Valla çıxmır, xəbər eləyin, necə mərtəbədə qalırsınız? Deyir ki, 12-də, 9-da. Deyir, yox, biz ora çıxa bilmərik. Onda xəstə ölməlidir. Yükdaşıyan lift çoxdan işdən verir. Nə vaxtsa zəng eləyib deyirsən, gəlmirlər kümə eləməyədə, nəsə çıxartmağa. Fəhlə gətirəsən gərək, pul verəsən, fəhlə özü 500 çıxartmalıdır. Lab istəyir, ağır xəstə olsun ha, ağır xəstə olsun. Çağırırsan ki, gəlsinlər. Deyir ki, bu vaxtı gələ bilmərik. Elə o günlər işdən gəlir, gəlinəm, istəyir oğlum olsun. Saat birin yarısıdır, gəlirlər, lift işləmir. Elə özümüz olsun, ürək xəstəsi adamlar da hamısı, heç biri. Heç vaxtı. Bax, əlil var burada, ondan sonra, bax, xəstəsi var, qocası var. Mən 12-ci mərtəbədə yaşayıram, xəstə uşağım var. Böyük lif heç işləmir. Mən yükü əlimdən, məsəlçin, bir remont eləyim, gələ mən əlimdə darta müxarı. Ondan sonra bir şey ala bilmirəm, məsələn, 12-ci mərtəbə. Mən o divanı aldım, mən əlimlə çıxartmışam divanı. Ondan sonra, lifti bir də gördün, obrusu xarab oldu, uşaqla düşmüşəm, xəstə uşaq da görmür. Onu mən özüm belə çıxardıram da, elə-belə, piyada. Gidaybuk burada liftə qala, ha. Vso, ürəyin parter ölərsən. Ventilasiyan yet, svetan yet. Binalarında quraşdırılan hər iki liftin davamlı olaraq işləyəcəyi xəyalı ilə yaşayan sakinlərin problemini Sumqayıt Şəhər İcra Hakimiyyətinə ünvanladıq. Sumqayıt şəhərində lift təsərrüfatının yenidən qurulması ilə əlaqədar ötən 6 il ərzində mühüm tədbirlər həyata keçirilib. Azərbaycanda ilk dəfə olaraq Sumqayıtda yaradılmış lift təsərrüfatının intellektual idarəetmə mərkəzi fəaliyyət göstərir. Bütün liftlərin bu mərkəzə qoşulması əhaliyə keyfiyyətli xidmətin göstərilməsi məqsədi ilə çoxmənzilli binalarda müasir yeni elektron tipli liftlər quraşdırılır. Son illərdə artıq 500-dən çox lift yeniləri ilə əvəz olunub, sözü gedən binanın girişində də hazırda bu istiqamətdə işlər həyata keçirilir. Həmin girişdə 2 lift əhaliyə xidmət göstərir ki, hazırda bu liftlərdən birində yenilənmə işləri həyata keçirilir. Qısa müddətdə bu lift də yenisi ilə əvəz olunaraq sakinlərin xidmətinə veriləcək. Ümid edək ki, tezliklə məsələ öz müsbət həllini taparaq bina sakinlərinə, ələl xüsus də bu binada yaşayan şəhid ailəsini sevindirəcək. 44 günlük vətən müharibəsində şəhid olan 23 yaşlı Rəhman Məmmədovun ailəsini. Bizdən bugünlük bu qədər. Qarşılaşdığınız problemlərlə bağlı məlumatları Nərimanov rayonu Əhməd Rəcəbli 221 poçt ünvanımıza göndərə bilərsiniz. 055-510-0202 qaynar xəttimizdə şikayətləriniz üçün açıqdır. Sağ olun, salamat qalın.